Naxçıvan Ali Məclisinin işdən çıxarılan şöbə və sektor müdirlərinin yeni iş yerləri bəlli olub. Ali Məclis aparatının humanitar siyasət məsələləri və ictimai təşkilatlarla iş şöbəsinin sabiq müdiri Emin Məmmədov Muxtar Respublikanın Turizm Departamentində yeni vəzifəyə təyin edilib. Qurumun qəbul sektorunun keçmiş müdiri Rəşad Əhmədovsa bundan sonra fəaliyyətini Naxçıvanın Ekologiya və Təbii Sərvətlər Nazirliyində davam etdirəcək. Qeyd edək ki, onlar ötən gün işdən azad olunub.